Hamı Samsung kanalına hoş geldiniz. Bugün gerçek hayatta Squid Game videosunda sizin karşınızdayız. Mənim fikrimcə Azərbaycanda belə bir video çəkilməyə, mən də bu ilki eləyirəm. Videoyu bəyəndisə bəyənməyə, kanalıma da abunə olmağı unutmayın. İlk dəfə də belə produksiyon video çəkirəm, çox uzatmaq istəmirəm, keçək videomuza. İlk oyunumuz qırmızı işıq və yaşıl işıq olacaq. Əsgər əgər əlini yuxarı qaldırıb arxaya baxsa, oyunçular yerində dayanmalıdırlar. Əgər oyunçular yerində dayanmasalar, elənənlər. Yere, yıkıl yere, yıkıl! Yaşıl ışık, kırmızı ışık! Yaşıl ışık, kırmızı ışık! Gördü Ferit, yıkıl, Ferit, yıkıl, yıkıl! Yıkıl yıkıl, Nizat yıkıl. Yaşıl ışık, kırmızı ışık. Yaşıl ışık, kırmızı ışık. Yaşıl ışık, kırmızı ışık. Dostlar, bu tur keçen insanların sayı 6'dır. Halal olsun desem 4 nəfər eləndi ha. 4 nəfər, 3 nəfər. 3 nəfər eləndi. Dostlar. Nizat. Nizat, Nizat. Nizat. Nizat, Nizat, Fərid. Bir an, Fərid, o tarafa. İkinci oyuncuya keçir gücü. Bu turda artık herkese iğne paylayacak. 6 nəfər qalıb, 6 nəfər də herkes 3 dəqiqə vaxt dərsində hamısını görüb içindən çıxarmalı. Ən qabaqdakını ən çətini verəcək, çətindən də arxaya, asanda doğru gedəcək. Yalamalıyam, yalamalıyam. Arda deşəcəm bunu. Yerdə bir ən yerdə oturur, köyə gəlir. Hələ deşmirsiniz, hələ yox. Hələ yox, sən yoxsa, hələ yox. Burası yemə olur. Bu yalıya yalıya şey eləmə, bura. Oyun müddəti 3 dəqiqə olacaq. 3 dəqiqə ərzində hər kəs şəkili içindən çıxartmalıdır. İkinci tur artıq başlayırıq. Ay, alıyan nə qədən gedir, ha? Bitti, bitti. Oy, bu nə? Oy, bu nə şansa bax? Atım bunu. Aa, ona eləyirsən onu. Atım bunu, qaqa. Ay, qaqa, atım. Ay, gədə. At, qala. Necə? Aa, kurtardım, kurtardım, kurtardım. Gelin bura, kurtardım. Gel bura, Allah çekin, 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 çekin. Ay, plesinde, ahırda sınıf, Allah kurtarmıştı. Bak, Kur'an kurtarmış, ne yakasın diyorum. Birinci, sayılmasınlar. Ya, kanalın yesi, kes bunu. Sayılmır ve adı neydi? Allah kanalın yesi, kes bunu. Bizi öldür, öldür işte ama. Adı neydi? Mehmet. Mehmet? Rehman, ikinci turu. Mende kaskı. Ay, kadar. Gör. Ye bu. Siyah sen tuttun. Öyle yıkıl yere. Ve tez öldü ama. Kırılır. Kırılır. Tutuk buradan. Ben dostlar ikinci turumuzda kurtardı. İkinci turumuzda iki nefer kaldı. Üçüncü tur başlayır. Üçüncü tura iki nefer kalıp yani final oyunudur. Final oyunda da ip dartma oyunu olacak.
Üçüncü tur ip dartma oyunu başlayır, final oyunu. 5, 4, 3, 2, 1, başla. Sen gelmişsin. En az gelip ipi bıraktık. İpi bıraktığına göre oyunu ucuzdu ve finalist Seyit oldu. Kesin. Ne gösterdiydi? Ben dostlar oyunu kazanan Seyit dostumuz oldu. Tebrik ettik sen Seyit. Bizi beğendiyse like atın, əsasını yazınızdan çıxartmayın. Bu videoda çox əziyyət çəkdik. Görün uşağın əlinə baxın nə aldı. İnstagram adreslərimizi paylaşın. İnstagram. Açıqlamada bunların İnstagram sayfaları, TikTok sayfaları, YouTube sayfaları hamısı var. Oradan girib izləyə bilərsiniz. Nömrələr də var. Çox sən TikTokda paylaşacağam. Niyə ola? Ha, Ferzan paylaşmır. Sağ olun, salamat qalın.